UEFA Şampiyonlar Ligasının grup mərhələsinde 3-cü tura yekun vurulub. Gecənin mərkəzi qarşılaşması F qrupunda gerçekleşip. PSG Fransa'da İtalya'nın Milan klubunu 3 cavabsız topla üstəliyib. Dortmund Borussiyası isə İngiltərədə Newcastle'dan güclü olub. 1-0. E qrupunda Feyenoord Lazio ile münasibətlərini aydınlıq gətirib. Hesab 3-1 meydan sahiblərinin qələbəsiyle yekunlaşıb. Celtic Atletico Madrid oyununda isə qalib müəyyənləşməyib. 4 topun vurulduğu maçda komandalar hər yə bir xalla kifayətləniblər. Görüş 2-2 hesabı ilə başa çatıb. Çempionlar Ligasının son qalibi Manchester City İsveçrədə Young Boys'un qonağı olub. Şəhərlilər ev sahibini 3-1 hesabı ilə məğlub ediblər. C qrupunun digər oyununda isə Leipzig Serbiyanın Crvena Zvezda komandasından güclü olub. Almanlar Serblərə 3-1 hesabı ilə qalib gəliblər. İspanyanın Barcelona klubu Çempionlar Ligasının grup mərhələsində Ukrayna Şaxtyoru ilə üz-üzə gəlib. Barcelona'da baştan görüş meydan sahiblərinin 2-1 hesablı qələbəsi ilə yekunlaşıb. H qrupunun digər maçında isə Porto səfərdə Antwerpeni darmadağın edib 4-1.